Salam, bugünə olan əsas xəbərləri dinləyirsiniz. ATƏT-in Minsk qrupunun həmsədrləri Vaşinqtonda keçiriləcək 4-cü nüvə təhlükəsizliyi samiti çərçivəsində Azərbaycan və Ermənistan prezidentlərinin görüşünü planlaşdırmır. Aynes Press-in məlumatına görə bu barədə reportu ATƏT-in Minsk qrupunun ABŞ-dan olan həmsədri James Warlick bildirib. Stat, bununla belə bu il prezidentlər arasında aktiv dialoqun aparılmasına vasitəçi olmağa hazırıq. Digər həmsədrlərin adından Dağlıq Qarabağ münaqişəsinin nizamlanması prosesinin gedişini müzakirə etmək üçün tərəflərlə görüşlər keçirməyi planlaşdırıram deyə James Warlick bildirib. Bugün səhər Egypt Air avia şirkətinin A320 sərnişin təyyarəsi naməlum şəxslər tərəfindən qaçırılıb. Təyyarəni qaçıran şəxs ABŞ-ın Atlanta Universitetinin professoru Misirli İbrahim Samaqdır. Bu haqda Əl Əxram qəzeti Misirin güc strukturlarındakı mənbəsinə istinadən xəbər verir. Təyyarəni qaçıran şəxs Kipirdə siyasi sığınacaq tələb edib. Bu haqda isə Yunan telekanalı Sky bildirir. Al Arabiyanın məlumatına görə İbrahim Samaq əvvəlcə Türkiyəyə uçmağı planlaşdırırdı, amma yanacağın çatışmazlığına görə təyyarə Kipirdə eniş edib. Qaçırılmış Misir təyyarəsinin göyərtəsində azərbaycanlılar olmayıb. Bunu trendə Azərbaycanın Misirdəki səfirliyindən bildiriblər. Avropa Parlamentinin sədri isə məlumat verir ki, təyyarədəki bütün sərnişinlər artıq azad olunub. 63 min nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Bakı şəhəri Sabunçu rayonunun Maştağa Bilgəh avtomobil yolunun tikintisinə başlanılıb. Tikinti işlərinə Bilgəh qəsəbəsi sahilyan ərazidən Maştağa qəsəbəsi istiqamətinə doğru start verilib. Tikinti işlərinin aparıldığı ərazilərdə hissə isə avtonəqliyyat vasitələrinin hərəkəti müvəqqəti olaraq məhdudlaşdırılır. İqtisadiyyat xəbərini təqdim edirəm. Dünya Bankı Bakı-Şamaxı avtomobil yolunun genişləndirilməsi məqsədi ilə Azərbaycana 140 milyon dollar həcmində maliyyə vəsait ayırıb. Bu barədə Dünya Bankının mətbuat xidməti xəbər verir. Məlum olduğu kimi Azərbaycan hökuməti Bakı-Şamaxı avtomobil yolunun 4 zolağa kimi genişləndirilməsi üçün bankdan əlavə maliyyə vəsait almaq üçün müraciət edib. İdman xəbərini təqdim edirəm. Balqaristanın Rusiya şəhərində güləş üzrə U23 Avropa çempionatı start götürüb. İlk yarış günündə 4 çəki dərəcəsində Yunan-Roma güləşçilərimiz mübarizə aparır. Final görüşləri Bakı vaxtı ilə saat 21-də başlayacaq. Mədəniyyət xəbərini təqdim edirəm. Məşhur Barbadoslu müğənni Rihanna anti-albumu ilə dünya turunda konsertlər verməyə davam edir. İfaçı ilk solo konsertini Brooklyn-də verib. Rihanna'nın konsertinə dünyanın bir çox tanınmış ulduzları, onların arasında Irina Shayk, Naomi Campbell, Jaden Smith qatılıblar. Yazın sonuna kimi müğənni ABŞ və Kanadada konsertlər verməyə davam edəcək. Bununla da Rihanna 15-dən çox ölkədə konsert vermiş olacaq.